İran məsələsi bugün bildiğiniz gibi İran bizim əzəl və əbədi qonşumuzdur, böyük qonşumuzdur, bizim din bağlılığımız var. Təəssüflər olsun ki, ümumiyyətlə İran-Azərbaycan münasibətlərinin yaxşı olması hər iki dövlətlərin həm iqtisadi, həm siyasi maraqlarına uyğundur. Amma son vaxtlar İranda baş verən hadisələrlə əlaqədar İranın xarici siyasətində dönüş yaranmasında bir qədər böyük siyasi oyunun əlamətləri görünməkdədir. Sadəcə İran bəzi hallarda öz daxili problemlərini həll edə bilməyəndə onu xaricdə düşmən axtarmaq bir şey mövqeyi səsləndirir. Adəti yaranıbdır. Amma bugün İranda baş verən hadisələr daxili sosial problemlərlə əlaqədar yanaşı xarici xüsusi idmat orqanlarının maraqları İranda üstə düşür. Xatırlatmaq istəyirəm. Bugün İrana özünə düşmən elan eləyən Amerikadır. Amerika Cənubi Qafqazda Ermənistan üzərində form aktivləşib və bu baxımdan Paşinyanı hakimiyyətə gətirən Amerikanlılardır. Amerikanın Mərkəzi Kəşfiyyat İdarəsinin Ermənistanda böyük bir rezidentura şəbəkəsi var. Amerika Kəşfiyyat İdarələri Ermənistan üzərindən İranın daxilində əməliyyat oyunları aparır. Və hesab edirəm, bugün İranın daxilində baş verən hadisələr dolayısıyla olaraq Ermənistan rezidenturası tərəfindən idarə olunur. İkinci, Mərkəzi Kəşfiyyat İran hökumətində, İran mətbuatında da öz agentura şəbəkələri var. Bu, istisna deyil. Və bu şəbəkələr vasitəsilə Azərbaycan əleyhinə bəyanatların səsləndirilməsi ilə Azərbaycan İran münasibətləri korlanmaq istəyir. Xatırlatmaq istəyirəm. Cənubi Qafqazda 3+3 formatının baş tutmasının əsas istəklərindən biri Amerikadır. Amerika Türkiyənin tutmamasının. Amerika Türkiyənin inkişafına, sürətli inkişafına istəmir və bu baxımdan Türkiyə Yunanistan problemi yaratmaq istəyir. Ümumiyyətlə bu fikirləri niyə gətirirəm gündəmə? Bugün İran və Azərbaycan arasında münasibət gərginləşərsə, təbii ki, Türkiyə burada tərəf olacaq. Və Şuşa bəyannaməsində də onu göstərir ki, Azərbaycan hər hansı bir müdaxilə olarsa, Türkiyə Azərbaycanın yanındadır. Və hesab edirəm ki, Amerika kəşfiyyatı İranı oyuna qatmaqla, Türkiyə, Azərbaycan, İran konflikti yaratmaqla bölgədə böyük stabilliyi pozmağa hesablanılır. Bir daha onu xatırlatmaq istəyirəm, bu yaxınlarda Amerika prezidenti açıq şəkildə bəyan elədi ki, biz İranı azad edəcəyik. Bu bəyanatlar, bu testlər onu göstərir ki, İrana təhlükə Azərbaycandan yox, Ermənistan üzərindən təhlükə var. Yəni, təkrar xatırladım ki, Ermənistanın, Birləşmiş Ştatların Ermənistanda fəaliyyət görən diplomatik korpusunun sayı 2000-dən artıqdır. Balaca bir məmləkətdə bu qədər diplomatik korpus nəyə hesablanıb? Və bunun da tərkibində haradasa bir 50-yə yaxın kəşfiyyat idarəsinə xidmət edən insanlar var. Və unutmayaq ki, Mərkəz Kəşfiyyat İdarəsinin böyük zabitləri, daha doğrusu rəsmi şəxsləri Ermənistana tez-tez gəlib getməsi nəyə hesablanıb? İran bunu bilmir bəyəm. İran bilir. Bəlkə buna görə yaxınlıq edir. Yox, xeyr. Burada bir incə bəxt dedim. Mərkəz Kəşfiyyat İdarəsinin İran daxilində həmi mətbuatda, həmi dövlət qurumlarında müəyyən agentura şəbəkəsi var. Bu şəbəkə çalışır ki, Ermənistan İran-Azərbaycan münasibətlərini körləsinlər. Təbii ki, İran indiki hakimiyyətindən müxalif olan daxildə də müəyyən bir qüvvələr var. Hesab edirəm ki, bütün bu proseslər İran bilə-bilə Ermənistanla yaxınlaşması, bəxt dediyim kimi, Türkiyənin burada bölgədə fəallaşmasına təhlükə yaratması ilə və burada böyük bir siyasi əməliyyat oyunu prosesi gedir.